Herkese blet Messi git dene buradan. Herkese salam tırı Interceptum kanalına bakırsınız. The Last of Us Part 1 seriyasına devam. Ellie, Joel, o qabaqda iki dənə şokolad bizim Sam'la Tom'du deyəsən adları ucu karıştırıram bunların. Sam deyəsən balacaydı. Devam edirik. Hatırladım ki Kral Games sponsorluğu altında bu seriye çekilir. Yəni Kral Games olmasaydı bu oyuna baxmırdı hal-hazırda. Ona görə də Kral Games, PlayStation oyunları alabileceğiniz online mağaza. Girirsiniz, yazırsınız, istənilən üsulla ödüyürsünüz, istənilən versiyada alırsınız, kayfınızı tutursunuz, bəli. Kral Games rəylərdə var, daha doğrusu videonun təsvir hissəsində girib maraqlana bilərsiniz. Ümumiyyətlə, bu yaxınlarda da telefon proqramı hazırlanır. Yaxınlarda, yəni proqram vasitəsilə girib bütün qiymətlərə, oyunlara baxa biləcəksiniz. İkinci məsələ, davam eləməmişdən əvvəl videonu pauzaya qoyursunuz, like'ı atırsınız, rəyi yazırsınız, abunə olmamışsınızsa abunə olursunuz. Çünki niyə? Çünki Septimə dəstək olmaq istəyirsiniz. Dəstək olmaq istəmirsinizsə də yenə də canınız sağ olsun. Getdik. Deməli, keçən bölümdəki hekayə mənə çox təsir elədi oradakı. Təsir eləmədi. Əslində, vetsiz heyvanın prosta işte orada kədərləndirdi. Demiştim, değil mi? Nə, vışqa? Uy, bilə, bilsən uzaqdadır o. Leo, uşkaya gedene kadar bilsen burada ne kadar şeyler olacak, hasta. Bildiğin gibi işte. Henry ileyken tek başıma birkaç hastalıkla öldürdüm. Görmen lazımdı. Ha, görmen lazımdı. Kaşay, aferin. Aha. Ümid eləyirəm, içeride amıqlar yoktu. Ümid edirəm. Televizor azı dolu bomba. Bomba, bomba, bomba. Getdi oraya. O, padval. Amıq padvalı. Padval da deli. Buna nə deyim ala mən? Qula, bunun adı nədir? Kursa düşdüm aşağı. Çoxlu səs eşdirəm, elə bir talpa gəzir, amma hə, bu buraymış, bu içinə bəhməz, kuru vurdum da heçin. Yəni, çıxmamışdan əvvəl, gerək buraları bir dənə lootluyum. Aha, dolu, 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 hər şey dolu, dolu, içinə pox. Hastalıqları olmadan nasıl bir yerdə acaba? Ha? Hayal bilə edəmiyorum. Mən də bilmirəm. Bomba çox qəşən söhbət idi, bombamı bir dənə ürətək. Bomba çox qəşəng söhbət idi. Attım orada bir dənəsini öldürdü düzdür. Daha doğrusu ikisini öldürdü deyəsən. Və oh, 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 oh. Söhbət çətin söhbətdir. Bunun gülləsi azdır. Hamısının gülləsindən biraz var, amma heç biri belə çox deyil. Oh, dərman. Nə qədər dərmanımız var? 40. İyiləşmə hızı. Ürətim hızı. Çakı uzmanım. Pul yığıram çakı uzmanına, uşaqlar. Çakı uzmanı da zor söhbətdir. Azami sağlıq da zor söhbətdir. Dinlənmə modu da çox zor. Bu nədir? Bu boyda sabun olar ala. Bir iki sabun idi, sən öl. Divar notu. Mənə çox maraqlıdır o hekayenin davamını bilmək. Uzaqda elə bildim kimsə mənə baxır Pennywise kimi. Bu lədəli oldu mu ya? Zombi də məlum məsələ. No, yoxdur zombi zat. Çox mənə maraqlıdır ki o hekayenin sonu necə oldu yəni. Orada vəziyyət nə yerdə? Sağ qala bildim. O unitaza bax təptəzədir. Bu lə təptəz unitaz. Bunu nə tərsə götürüb aparmaq olar? Zarafat eləm, erməni zat deyiləm, unitaz aparam. Götür bunu. Burada nə var? Ev, kimsə yaşayıb burada. Buralarda nəsə var? Yox. Oh, not. Kyle. Yenə bir gecə yeni silah səsləri. Carson fəncərəsindən yansıyan namlı
parlamalarını görə bilirdi. Silahın namlı ucu da tütəyi. Gecəyi tüm ailə ilə birlikdə tək bir odada uyanam keçirdim. Kimsənin uya bildiyi sanmıram. Yığmacıların evimizə dadanması an məsələsi. Buradan çıxmamız şart. O suska adam təkrar gəldi. Yiyəcəklərimizə qarşılıq yenə mermi takas etdi. Sığınağında ona katılmamızı təklif etdi. Güvənli və daha da önəmlisi gizli olduğunu söylədi. Kolayca savuna bilirmiş. Bana güvənməsinin tək səbəbi çocuklarım olmasıymış. Burada daha fazla kalabileceğimizi sanmıram. Güvənli birinə bənziyir. Yarın hər kəs adamın təklifini qəbul etməmizə... Kyle! Kyle o uşaqları öldürüb özünü öldürən də otaqdakı. Deyir ki... Yenə gecə silah səsləri falan feşməkən o sıska adam təkrar gəldi, yeməklə mərmiləri dəyişdi. Mərmiləri dəyişən həmən gəmidəki adam bunlarla tanış olub, hekayə bunun perspektivindən danışılır indi. Sən demə o ailə hansı ki o gəmidəki adam iş yazıb, iş də qısaca. Deməli həmən o tanış olan iş, daha doğrusu ailə buymuş, Kyle'ın ailəsiymiş. Və görsən təklif elədi ki orada qəşən bir sığınacaq var, gedək ora. Və bu bunlara təklif edir ki, gəlin qoşulun mənə, gizlin yeri var, rahat qorunmaq olur. Biz də deyir, təklif edəcəm ki, qəbul eləsənə. Ayda, görəsən səhv edib qəbul edib, yoxsa nə? Çünki hamısı orada öldü. Uşaqlarla bir yerdə. Ayda, qəlbin paramparça olur söhbətə ki, uşaqlarla bir yerdə getdilər, sonra da yiyildilər orada. Nu, yiyilmədilər, uşaqlar öldü. Çox məcbur uşaqlar öldü. Deyilmiş. Hə, yaxşı fikir deyilmiş. İşə görə bunlar gəldilər bura. Ayda, ya, Joel rəy bildirdi ki, yaxşı söhbət deyilmiş. Bəlkə də burada qalsaydılar, sağ qalardılar. Ayda. Amma kim bilir, bəlkə burada birinci gəliblər, dağılıb gediblər. Yəni, işin yerinə gəliblərsə, o gizlin sığınacağa. Özə sığınacaq hardan harada, yəni, gör hardadır, yəni. Bunu götür, partlayıcı. Kədər. Kədər. Sağ qala bilərdilər. Dəsmalımız var. Doludur dəsmal. Yəni güllə təklif edin. Bax bu SSR kondisionerlərindəndir bax. Oh mərmi. Tüfəng mərmisə. Kədər. Nə deyim? Hekayənin davamı. Mən elə bildim hekayə qutardı ərazini dəyişdik deyə. Amma indi burada sən demək Kyle'ın perspektivindən danışırmış. Yaxşı fikir deyilmiş. Ayda necə xoşuma gəldi bu hekayə. Hekayədə durum bayağı kötüydü ha. Sorma ya. Fenaydı. Birbirinizi nasıl buldunuz? Ben... Bir arkadaşım Marley'in beni ateş böceklerine götürmesini istedi. İyi bir ekip gibisiniz. Yani işte. Ha çok zor ekibi. Başının belası oldu. Değil mi John? Değil mi? Başımın belası sen öl. Ayda. Mənə çox maraqlıdır. Şəhərdə qalsaydılar, sağ qalardılar, yoxsa sırf işin təklifini qəbul elədilərmi deyə rədd oldular, öldülər hamısı. Ayda, necə də pis oldu. Getdilər orada hamısı qırıldılar. Çox qəribədir kənardan belə bir hekayə qulaq asmaq. Orada, o, orada şey görürəm deyəsən, gözü görürüm. Silah dəstgahı. Orada silahları yaxşılaşdıra bilirik. Bizdə itə tök qədər şey var. Detallar. Buradan yuxarı çıxa bilmərəm. Orada qapı bağlıdır. Orada da qırıqdır onsuz da. Oradan biz çıxdıq. O bir tərəfə keçməyin də bir mənası varmı? Bağlı qapı tərəflər deyil bura. Bağlı qapı tərəflərdirsə. Yox deyil. Bağlı qapı o tərəflərdən. Bir dənə baxım görüm. Orada bir dənə otaq var idi. Geçsəm qapı bağlıdır. Deyirəm bəlkə orada nəsə var maraqlı. Çünki xiyar tomdur. Nədir bu xiyarın adı? Nədir? Silahım var. Çalarsınız, sıxarım, gəbərtirim. Hə, yəni əşya uğramağa gəlsəz məhv edərəm sizi deyir. Burada olmamış. Salgın yox. Başladığında 5 yaşındaydım. Hafızam biraz bulanık. Ama böyle bir mahallede yaşadığımı hatırlıyorum. Tam ne hatırlıyorsun? Barbekü partisi. Evlerdeki dev barbekü partilerine herkes geliyordu. Kokusu. Sizin barbekü bizim de kebap partilerimiz olurdu. Enteresan.
Aha, elə bildim açılır, sən demə yox. Orada nə yazıb divarda mənə çox maraqlıdır. I am armed, not treasure pressing, shot on sight. Deyir ki, mənim silahım var, yaxın durmayın, görən kimi vuracağım. Elə bir şey yazıb orada. İçeri girənlərə ateş açacağım. Dost canlısı bir mahalleymiş. Salgınlardan sonra her yeri yağmaladılar. İnsanlar da tedirgin oldu. Hatırlıyor musun Joel? Herkes kendini evlerine kapattı. Sonrasında da erzaklar tükendi. O an insanların gerçek yüzünü gördük. Mesele odur da, mesele odur. Deyir insanlara bir qorxu, yox qorxu yox. Deyəsən at saxla. Neyse, insanları çətin vəziyyətə salanda insanların əsl üzü ortaya çıxır həmişə. O köpek var. Yanlarına yaklaşma. Karantinadakilere benzemezler. Isırırlar. Belki geberdim ikisini de. Bu ne ya? O mu? O bir dondurma arabası. Dondurma arabası mı? Evet, Henry anlatmıştı. Dondurma satıyorlarmış. Ne? Şaka değil mi Joe? Ümid edelim zombi çıkıp onları yemeyecek. Evet doğru. Yüksek, bu şeydi de marojna maşını. Ürkütücü müzik çalan bir kamyon çocuklar gidip dondurma alıyorlardı. Cidden şaka yapıyorsunuz değil mi? Yok gerçek. Cidden çok kötü. İllah epidemiyadan sonra doğulu. Demiştim. Epidemiyadan 20 yıl geçip. Elinde 14 yaşı var. Tak bizim ne kadar eşyalarımız var ne bakalım. Hadi bakalım. Uf, 221. Ha, yaxşı söhbətləri var. Dəlmə nədir dəlmə? Dəlmə nədir? Zırhları dələ bilər. Doldurma zırhı. Nə qədəndir? Maliyyət 75. Silah doldurma hızı. Bu yaxşı söhbətdir. Bunu götürək. Bir, iki, üç, dört. Dört tane aletimiz var. İkisini deyəsən. Üçünü götürə bilirik hələ. Bu doludur heç. O hızlıdır. Bunu aktiv elədiyi dibinə qədər. Biraz götürək hərəsindən. Biraz. Bir dənə onu gücləndirək. Bir dənə bunu. Ateşləmə hızı. Menzil. Təpmə. Şarjör kapasitəsi. Gəlin bunu da götürək. So, silən kimi artır elə. Nə bomba söhbətdir. Mənzili. Mənzil əhatə dairəsidir. Yəni bu da ateşləmə hızı. Gəlin əhatə dairəsində artıraq. Bəzən elə olur ki, yəni zombinin ağzının içinə vururuq, amma ətrafa gedir. So, bomba kimi. Mühəndis oldum belə də. Sonra ox atan, daha doğrusu yay, silah doldurma hızı, artıra bilərəm, 30, gəlin artıraq, tez ox ata bilək deyə. Əl üçün deyəsən köməkçi bir şey qoydu ara yana. Hə, bilirdim, bunu real həyatda da görmüşəm, böyle balaca bir şey qoyurlar yanına. Deyəm, bu bizim öldürücü, məhv edici silahımızdır. Çox möhtəşəmdir də. Bunu silah doldurma hızı lazımdır bura. Çünki çox vaxtı bu qutarır. Üstümüzə gəlirlər. Məhv edirik. Bu nədir? Ateşləmə hızı. Gəlin geri dönək. Bu da. Bu nədir? Vəbşə bilmirəm. Bunu düşük atış hızı və düşük sabitliyə sahib qısa mənzilli pompalı tüfək. Mənə lazım deyil o. Ha, bu lazımdır. Bu lazımdır. Güllə daha çox olsun. Kapasite. Sonra da bunu eləsək, bunu da dibinə qədər yüksəltmiş oluruq. Ateşləmə hızı. Başqa heç nəyə gözümüz çatmır onsuz da. Silah da olduğunu dibinə qədər qaldırmışıq. Bunu da bir dənə ateşləmə hızı qalıb. Buna da fikir ver, çoxdur söhbət. Burası da dəyərmi bunu eləməyə?
Bilmirəm ya, 15, 15, 20. Silah doldurmazdı. Nə bilim. Lazımdır. Nəsə, bu silah xoşuma gəlmir mənim. Bunun nəsə gülləsi qəribədir. Kapasite varsa kapasiteni artıraram. Hə, bir dənə bunu qaldırım, vəsio. Biraz bir siz mənasız silah gəldi mənə. Elə bil pompalı tüfəngdə mə balaca bir şey. Fişəkli tapanca. Yəni fişəkli tapancadır. Yəni fişəkli tapancanı neynirəm mən yəni. Bunun yerinə bir balaca pulimiyot versam mən daha yaxşı olar. SMG zat. İtlərə yaxın durmaq istəmirəm. Birdən quduz olarlar. Ya öldürməyə məcbur edər mən oyun onları. Kimsə var evdə? O var olan oxşamır. Olsa belə bizim nəyimiz var? Skotsumuz var. Skotsumuz yoxdur. Eyv, kədər. Burada nəsə yandı elə bilə. Yox, işıq, işıq düşübmüş. Oh, götür, götür, götür. Qavqaşıq da götürmək olmur, eyv. Tam belə, burada nəsə var, yox. Dayan, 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 dayan. Ay, yox, o əlcəkdir. Arada oyun məndə çox giyiş hərəkətləri eləyir, xoşuma gəlmir. Sırf vizual tərəfdən, ha. Bizim hər şeyimiz doludur, elə. 3, 3, 3, 3. Bir dənə bu, bir də bu. Bir dənə şey yoxdur. Skoç çatışmır. Da yuxarı, aşağıda olduq. Ooo, nə səliqəli kompüter. O, oh, not. Nə səliqəli kompüter setapıdır. Dad. Kara, mən yoxkən ailənin büyüyü sənsən. Kardeşinə göz qulaq ol, o artıq sənə əmanət. Yecə və ərzaq toplamaq üçün... yecə və ərzaq toplamaq üçün yalnızca bir qarş günlüyünə yanınızdan ayrılıram. Olur da bir hafta geçer və bir səbəbdən hala dönməmiş olursam, kardeşini alıb Pittsburgh karantina bölgəsinə gid. Kapıyı məndən başqa kimsəyə atma. Mermilərini harcama. Ayrılmaq zoruna kalırsanız, kimlərsə görünmədən və hızlıca hərəkət edin. Ufak olmanızdan faydalanın. Yakında görüşürüz baban. Ayda. Nax görüşdüm bax. Oh, full skoç. Zor söhbət. Bir dənə polnu skoçum var. Bu nədir? Oh, güllə. Mərmiləri demək belə çıxır ki, xərcləməyib hamısını. Mərmilərin yarısını septimə saxlayıb. Yaxşı. Bu dəqiqə istəyirəm bunu eləyəm. 40. Bu dəqiqə istəyirəm silah sallantısı. Bu dəqiqə bunu istəyirəm əslində. Bir də silah sallantısını. İndi çıtdang elədi mənə. Sargı bıçaqla yaxın. Eləyə bilərəm. Qoy biraz saxlayaq. Bir dənə saxlayaq hələ ki. Hələ ki bilmək olmur da. Bəlkə o yaxşılaşdırmanı tapdıq. 3 dəfə vura bildik. Kim bilir? Ooo, nə qışa lampadır. Nəsə var yerdə, yox. Buralarda heç nə yoxdur. Ha, çubuşlar. Çox qəribə vəziyyətdir. Bir siz zombi yoxdur və itlər sülh içində oynayır. Bu nədir? Oh, yuxarı çıxa bilərəm. Evet. Bomba kimyam. Tavan iyice gitmiş. Gel kaldırım sen git. Yukarıda maraqlı bir şey olar. Dikkatli ol. Orada dedin nerdivan olur. Aha. Bir şey buldun mu? Bu i̇şte nedir? Sağ ol. Yakın dörş sağ geliştirildi.
Ne? Allah bəxti bağıyas. Özüm ölüm bilmirdim bunu eləmək olur. 3 sərt darbəyə gücləndirilib. Sizə o indi 3 dəfə vura bilirik. Artır, yaxşı ki düzəltmədim silahı. İndi bu bizim silahımız 3 dəfə dayanır zərbəyə. İndi bundan əvvəl eləsəydim 2 olardı. Yaxşı ki eləmədim. Elə bir dənə artıq çakımız oldu da bir növ. Bəxtə bax ya. Həqiqətən attım ki bəlkə tapılar da bu yaxınlarda. Çünki nəm tələbat var da yəqin ki ona görə dedim. Və həqiqətən də oldu. Onu da başa təsadüfən gördüm. Bəxtə bax ya. Sonra eşələdiyi buraları so, yoxdur heç nə. Bir an bura qalmışdı. Yeməkləri qalmayıb. Görürsən boş qablardamız. İtlərdən niyə elə səs çıxır ala? Eşdiniz? Hey, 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 hey. Demək ki zombi yedi itləri. O itlər oynayır hələ də. Orası itdən zombi səsə çıxdı dedim. Can, getdilər itlər. Növbəti evə gedirik. Bakın bu bölüm lootlamaq bölümüdür. Bu bölümdə ancaq lootlanırıq. O qəşəyi mərmi. Kimsə kitabları, kimsə rahat oturub burada kitabzad oxuyurmuş. Takılırmış. Doğuşan şeyi. O. Dərman, vitamin, balıq yağı. Sonra. Bildiyim balıq yağıdır da vitamin. Dispenser. Burada nəsə var? Yox. Gedək yuxarı. Nəsə mənə elə gəlir ki, itlərin başına nəsə gələcək. Onu da biz görəcəyik. Prosta atmışam da. Yəni, mən oyun... O. Kağız gözlə. Mərmi. Mən məsəl üçün oyun yazsaydım itləri öldürərdim orada. Nə bilim. Daha belə dramatik olsun deyə. Davay götür görüm notu. Bu kimin notudur? İş. Oo, işin növbəti notu. Tək bir açıq qapı. Nə olduysa ondan oldu. Birimiz qapıyı kapatmayı unutunca canavar sürülərindən biri qapımıza girdi. Onları oraya kapatıb dışına bir uyarı astıq. Nə olduysa ondan oldu. Birimiz qapıyı kapatmayı unutunca canavar sürülərindən biri qapımıza girdi. Onları oraya kapatıb dışına bir uyarı astıq. Dışına bir uyarı hardaydı? Hə, şey... Biz çıxdıq et çöldə qırmızı kraska ilə yazmışlar ki, qapını açmayın. Yanımda Susan və bir kaç çocuq var. Bildiyim qədərli sağ çıxa bilən sadəcə biziz. Ayda. Deməli, canavarlar nə vaxt girdi? Bir dənə qapı açıq qalıb. Bir dənə qapı açıq qalıb. Və... Unudublar bağlamağı. Ona görə də zombilər gəlib girib içəri kampa. Kampda bağladılar və çıxıb qaçdılar. Deməli kampa zombi girəndə bunda Kyle orada yazıbmış ki, bəlkə bizə gəlib xilas eləyəsiz, çatdırasız, çatdırmasaz da mən öldürəcəm də uşaqları, tez öldürəcəm onları. Bu heç iş gəlməyə qayıtmağı planlaşdırmırmış ki. Prosta qapını bağlayıb çıxıb gedib. Susan və bir kaç çocuq var. Bildiyim qadarıyla sağ çıxa bilən sadəcə biziz. Cəsədlər üçün geri dönməsin deyə Susan'ı zapt etmək zoruna qaldım. Cəsədlər üçün geri dönmək istəyirdi. Orası çox təhlükəli. Çocuqlarını kaybetdi və ona nə deyəcəyim biləmirəm. Ayda. Susan'ın uşaqları orada öldü. Vücudumun hər zərrəsi pes et deyə bağırır. Bu dünyaya təslim olmaq çox kolay olurdu, amma bunu yapamam. İnsanlığa olan inancım çox böyük. Hələ iyiliyi adına bir şeylər yapa biliriz. Başara biliriz. Güclü olmaq zorundayım. Susan için. Ayda. Söhbət bildiniz nə idi? Söhbət oydu ki,
dediyim kimi de, yani içeri zombiler girip bunlar Jedi qayıtmayıblar onların arkasıyla. Kapını bağlayıblar. Oradakıları ölümə bırakıblar. Ama yani məcbur sağ qalan Susan idi, uşaqlar idi bir neçə dənə, bir də iş. Və bir dənə də safe. Gəlin bunu səssiz şəkildə özümüz açaq. Belki kod axtarmayaq. Ha, budur, burada budur. Şu 18-21-36. Bu nədir? Çoxlu vitaminlər. Oh. Nə naliyyətidir bu, nə verdi ki bu? Bütün seyfləri aç. Şu, seyf qutardı. Seyf qutardı. 50 dənə parça götürdüm. Şu, belə çıxır ki bütün seyfləri açdım. Və naliyyət verdi mənə. Ah, neyse, kədərli hekayə. Və bir dənə şey. Bu nədir? Bir tane daha. Bir dənə də jurnal götür. Elinin keyfi kök olacaq. Bu nədir? Hə, burada partlayıcı. Şu, buralarda heç nə yoxdur başqa. Hə? Gidək. Yazıq Susan. Yazıq uşaqlar. Yazıq iş. Nə bilim. Bu nədir? 8-20-30. 3 dəqiqə vaxt itirdik ki kodu özümüz tapaq. Sən demə bir pillə o yuxarı çıxsaydın oradaydı kod. Risk eləmədim də. Dedim sonra birdən girərəm tapmaram. No safe-i kodsuz açmağın özünün bir marağı var. Niyə yalan deyim. Düzdür, cığallıq sayılır. Amma açdım də əsas. Elif, şuna bak. Dart. Nanı dart. Mən də oynamaq istəyirəm. Dikkatli ol. Evet, tamam. İlk ben atayım. Ha, at görüm nətər oynuyorsun. Ha. Aman be. Sıra sende. Tamam. Atıyor muyum? Evet. Azat. Güm. Yetenekliyim. Şansına. Hiç de bile. Şanslısın. Aha, ortadan attı. Kaşık. Tamam, uzatma, havalara girdin. Hadi bakalım. At görüm eli. Siktir ya. Çok kötü. Tamam. Berabere. Hayır. Seni açık ara yendim. Nasıl açık ara yendin ya? Berabere kaldık işte. Oldu, tamam. Neyse, yola verdi kızı. Mənim kızım yola verme amıq. Mənim kızım değil düzdür. Ne de şıxlandırmayla nesil qəribə şeyler olur. Bu ne de? İndi mən oynayıram dart. Keşke çocuklar da çocuk olabilse. Gidelim. Prosta, yani sen biyabır oldum. Atmasaydın ondan yaxşıydı Joel. Deməli, arxa baxca var burada. Bilmirəm, baxçaya getməyin mənası var mı? Qabaqda belki yol bağlıdır. Ki elə də var, hə? Yol bağlıdır qabaqda. İtlər hara qaçdı? İtlər buradan hara qaçdı? Ateş böcekleri buradaymış. Öyle görünüyor. Ha, burada izler var. Nasıl bulacağız? Birini tanıyorum. Evet. Erkek kardeşim. Ateş böceklerindendi. Son duyduğuma göre Wyoming'deymiş. Gidip Tommy'yi bulursak ateş böceklerini buluruz. Bu nerede, nerede, nerede burada yerde? Var mısınız? Kubik. Bence güzel bir plan. Bence güzel bir plan da, onsuz da başka planımız yoktu diye. Yaxşı, buradan çıxış yoxdur. Ama bəs ateş böcəklərinin işarəsini niyə basıb qoyublar bura? Hey Henry. Peki diğerleri? Anlamadım. Biz hayatta kaldıysak başkaları da kalmıştır, değil mi? Evet sen. Belki vardır. Belki kimsə sağ qalab ama çox da vecimizə deyil. Kubik. Bir an kubikdən ötürü çıxırdıq bura. Olmamış olmaz. Belki burada ağızda zatda nəsə var. Elə həyatın ortasında ağac da var, qalıb yəni. Dedim bəlkə. Amma yox, bir poxa yaramırmış. Gedək. Bir şey tutur ki, buralarda da nəsə yerdə var. Ateş böcəklərinin işarəsini axtarırım.
Bax, nəsə it hürür, it hürür. Və çox kədərli hürür. Mənə çox maraqlıdır ki, bu dəqiqə nə baş verir orada. Gedə görə it hardadır və itə nə oldu. İt uluyur, eşitdiyiz o tərəfdə. Burada olmamışıq, hə? Hə, bax, oradan keçə bilərdik, indi keçdik. Qobidən dibinə qədər buraları yoxluyum. Hə, buralar, burada olmuşuq, gəl. Onda buradan aşağı gedək. Prosta vaxt çox getdi burada lootlamağa, eləməyə, bütün bu şeyləri axtarmağa. Bundan girə bilmirik. Çubuşlar anı. Nəsə yaxşı hiss eləmirəm özümü burada. Oy bülə! Dedim de nesap pox var burada, sniper. Nerede görebildin? Aşağıda bir yerde. Tamam. Ha, otakta gördüm, siz evde. Burada. Şimdi beni dinleyin. Onu oyalamanızı istiyorum. Ben de gizlice yaklaşıp vurmaya çalışacağım. Tamam. Belki vurmayalım. Dikkatli ol. Dikkatli ol, dikkatli ol, hürmetli ol. Ha. Amıqsan sen. Oynamaq vaxtı da, belə oyun oynuyorlar amıq, belə oyunun içinə bəhməz. Orada trailer var, trailerin içində loot var mı? İtləri bu öldürməş olmasın. Ha, amıq məni görür. Hı-hı. Çoxlu evlər var, qayıdıb lootlamaq lazımdır. Və əgər belə rahat şəkildə güllə atəş açırsa, deməli burada zombi zad yoxdur. Ya da hamısının kiçibdir, ya da haradasa evdə zadda yatırlar. Ya bəlkə elə yerdə ki, çıxa bilmirlər. Ah, kimsə var. Ah, dayan! Dayan! Ola. Beyninin qatığını tökdün mü sən, it balası? Bu! Bu da ki. Mən adam gözləmirdim burada açığı desəm. Ona görə belə mənə şok oldum bu dəqiqə. Bunu ver. Davay, daldır silahı. Aha, bir dənə də. Gəl, gəl amıq, gəl. Gəl, gəl, gəl. Ya zombi, ya sən, nə fərqi var, ala. Aha, bu da yandırmağa gəlirmiş mənim, şərəfsiz. Ha, yenə kimsə var. İki nəfər. Aha, öldüm. Öləcəm bu dəqiqə. Burada adam var. Canımı doldurmalıyam. Ay, yox, can var, can var. Bolton, ye. Söz o da arxadan gəlməsin. Qabaqdan gəlsə də olur. Öl bilə. Öl bilə. Cındıra bax. Gör, nətər yerdə oturub. Baxın, deyəcəksiniz ki, canı doldurmaq lazımdır. Bilirəm canım azdır, doldurmaq istəmirəm. Resurs istifadə eləmək istəmirəm prosta. Bəri başda mən görməmişdim oradakı adamları. Yəni, ölsəm təzdən stealth-ın keçməyə çalışacağım. Bu qədər sadə. İndi əsas şey mənə izolenta tapmaq lazımdır ki, mən o silahı yenidən gücləndirim. Mən bilmirdim axı adamlar var, elə bildim bir dənədir. Bir dənə sniper almaq. No, yaxşı tərəf odur ki, əgər adamlar varsa burada, deməli təmizliyə bilər buraları zombidən. Mən isə adamları tərcih edirəm, onları öldürmək daha maraqlıdır. Ölüb eləyəndə nəsə səssadə çıxardılar. Nəcə pul? Hə, no, məlum məsələ, loot təbii ki olmayacaq, çünki yığıb süpürüb aparıblar hər şeyi.
Nəsə işıqlandırma ilə problem yaşayıram bu dəqiqə. Baxıram belə PlayStation-da çox qızmıyor be. Ki dedim bəlkə nəsə bağlar yaşayır bu dəqiqə video kartla bağlı da yox. Normal dəyişir. O qəşək gül amma mənə lazımsız güllə. Mənə lazım olmayan. Başqa kimsə var? Bir dənə o amıq da o başda. Hardan? Nətər? Çöblə! Seni görüyorum. Pox yersən. Soxma buradan bura, heç nə görə bilmirsən. İndi buradan gör görüm mən amıq. Bu ev yanıb, bu heç, burada heç nə yoxdur. Aa, əla. Bu bir. Gəl. Bu iki. Gəl bura. Gözlə. Üç. Gəl görə kim kimi. Gəl görə kim kimi. Gəl bilət, mən snayper. Ay. Loxam mənim, snayper yox. O, bilət daha yaxşı. Hala görüşə çıxırsın. Oy, sən. Gördüm amıqı. Görüm amıq. Çıx görüm amıq, gördüm səni. Bir, iki, üç. Amıq. Görüm, nə versən mənə? Heç nə, heç nə, heç nə. Nəsə, buradakılardan bir şey götürərəm, amma indi yox. Sən nəsə versən mənə? Heç nə. Gedirəm ki, mənə pusku qurub amıq. Görürsünüz, bir nəfər var, baxır, qapıya baxır. O, ağ nədir orada? Nəsə, qayıdıb, ələ düşəcəm ələ. Ələ qayıdıb düşəcəm. Sən heç tələsmə. Amıq o tərəfdədir, bax. Səbirli ol, amıq. Gəlləm, gəlləm. Heç həyəcanlanma. Yaxşı, amıq hardadır bəs. Fikir ver, yoxdur. Mən girəndə çünki dava başlayacaq. Kat səhnə. Gördün, arxamda. Və tez-tez kvadrat. Bir geç. Hala, bu 1, 2, 3, 4. 4 bıçaq zərbəsi, ya 5. Ayda, məsafə söhbəti var. Aha, bir dənəsini də öldürəmədim, əlayım da mən. Mən snayper. Tete burada olsaydı, pisər damısını. Siktir. Ayda, dəymədi, nəyəsə. Biraz əyri vururam, həmşə. Ki, birdən güllə tam uçmaz, əyri uçar da. Mən sən demə tam uçurmuş. Ah! Ay, bilə! Ala, dayan! Ay, belə yazıq öldü, nə pis öldü. Ağzın arasını, ayağın arasına girdi. Ha, buradakı amıxa bax. Ha, buydu bayağı elini öldürən. Arxadan gəldi onların yanına. Bu da belə. Ha,
Baba yandan gel bak. Hara kaçırsan amıq. Bir tane de burada. Bu da geçti. Sabitləşdirən heç nə yoxdur ki basım biri burada yuxarıda var idi o bilmirəm sonradan çıxdı ora yoxsa Lanet olsun. Ha gördüm. Aa heç nə olmadı. Gördünüz biraz yandan vurdum dəydi bir sətək. Aa amıqsan sən. Uşaqlara hücum edirsən. Aha. Gördüm, birini de gördüm. O belə. Ayda, ne qıdəmdilər bunlar? Sizi kim bala alıyır? Ala yox! Niye ölmədi? Ay, belə. Gördüm axı. Lap baştan başlama ne olar? Öf, şükür, lap baştan başlamadı. O bir. Bak burada kamıxı gördüm. Hadi. Bu ki. Hiç rahat değildin ama pritirlemek. Haradan ateş açır? Hara ateş açır bu? Ha, gördüm. Bir tanesi burada. Ne kadar Allah. Bir tane ben gör neçə nəfər öldürdüm. Aha. Bak burada son şansım var bak. Bunu vurmasaydım indi kızı vururdu. Buradaki de bunu vura bilər ha. Düz başa düşdüm. Öldürməsəm vaxtında. Vso. Ay bilə. Hayır, hayır, hayır. Ben ne ayırım bunları? Hadi yürü. Bla, pox poxa karışdı ki. Bunlara bak. Kındırara bak. Ayda bunlar ne arayacak bəs? Ben bunları ne eləyə bilərəm? Siktir. Bildiğim tankdır da mən tankı neyine vurum? Ay blə, qolun altına sən pox. No, hardan, hardan, amı har... Amıq hardan geldi? Hissiyat çatmır mı? Tam dəqiq yaxınlaşdıra bilmirəm elə bir. Qaraçını vurdum burada. Buradan bir nəfər geldi de ama görmürəm indi. Aha, kaçtı. Cındıra bak. Yaxşı ki gülləmiz sonsuz değil burada. Buradan buradaki ardan geldi, mənə maraqlıdır. Bu bizimki de değil. Aha, görmürəm axı ətrafı, nə tər görün. Onlara kim bomba atır? Hardan atır? Bomba geliyor. Oy bilə. Bombanı kim atır axı? Yox deyiş kim. Ay bilə, nə pis səhnə idi. İstəməzdim onu görəsiz səhnəni. No, ağzından görmüş olduz ki, elə bir səhnə də var burada. İşte geliyor. Valla görmürəm axı. Harda da hemen adam? Bomba atıyorum.
Bomba atan hardadır? Yanma vakti. Ha gördüm. Başa düştüm. Al bakalım şerefsiz. Hayda. Hayda, yazıklar çok pis ölür. Ama eğlenceli ölür. İyi bir adamım. Diana, ben sift'te tutmamıştım. Oyun bana haber elemedi ki o içinden çıkır. Orası böyle de. Düzdür. Ah, bak cındır bir defa çıxdı. İkincide Jesse özü çıxır. Yaxşı ki dayanır ya, bak. Bu böyle. Hop, özü maşın içinde yanır. Difso oldu grill təkərri. Aa, bayaq siz öldünüz elə iki dəfə. Nə bax, kebab oldu. Şuna bak. Güzel. Başardık. Gitmeliyiz. Güzel. Sen. Harda? İyi Sam, evet, yaxşısan? Emin misin? Yemediler seni. İşlemediler. Hadi. Gidelim. Oy bile. Ayda. Bu amığı birinci öldürmek lazımdır. Bunları öldürer. Ayda, ben ne yaparım onu? Geldiler eve. Arkadan ümit edelim, gel yemezler beni. Ha, heç bir qoruya bilmirəm axı. Onları yiyirlər orada, hiç eşitirəm ama. Aman tanrım, bilə nə boydadılar bunlar? Nə qədəmdilər? Sən iyisin. Evet, yaşıyor. Bilə. Biz iyiyiz. Tamam, gitme zamanı geldi. Hara gedəcək yala buradan? Yürü hadi. Ha, gizlin yer var imiş. Vso, heç kim yaralı deyil. Hamı sağ salamat. Gedirik Vışqaya tərəf. O, yeməklər var burada. Gerçekten. Yemək yiyir yala. Tek yapmak istediği iki Harley kiralayıp ülkeyi geçmekti. Ah, abi ya. Biriyle tur atsam huzur içinde ölebilirdim. Sıxlas oldu qasız. Yemək pişirin ama. Güzeldi, bayağı iyiydi. İyi mi? Bu herif şaka gibi ya. Hadi abi anlat biraz, detay ver. O zaman bence siz birazcık baş başa kalın. Hayır, ele. Harley sıradan bir motosiklet değil, tamam mı? Canavar gibi ya. Motoru hissediyorsun. Benzersiz bir şey. Öyle mi? Nereden biliyorsun? Rüyamda gördüm. Ama sen yuxusunda gördüğünü tarifleyir. Ohoho. Bizim gruptan hayatta kalan yok sanırım. Ne gördüğün kimi yoktu. Ona göre yemeği yiydi dibine kadar. En kötü kısmı da Sam'e bunu anlatmak. Tamam. Bizim çocuklar artık resmen kaynaştı. Aha. Ne yapıyorsun? Yemek yiyorum. Bulduğumuz yiyeceklere bakıyorum. Tamam. Şaftalı görüyorum orada. Peki, şaftalı konservası. Peki bu şeftali konserveleri ne olacak? Onlar da yemek. Hayır. Niye Henry göndersin ki? Beni kontrol etmen için. Allah yok Henry, ne dahil sana? Bence bugün harika bir iş çıkar. Ha Henry diye hemen Tom çümüşem. Tom şeyin kardeşidir. Tommy şeyin kardeşidir. Nerede bu? Joel'ın. Her şey yolunda mı? Evet, sorun yok. Tamam. Salamatçılıktı, Brad. Şey. İyi geceler. Ha, gecen hayırlı. Hiç korkmamak nasıl bir şey? Korkmadığımı kim söyledi? Oo. Neden korkarsın?
Zombilerden, ölünmekten, dişlenmekten, dönüşmekten. Akrepler çok korkutucu. Amıktır. Akrep ne dala? Ölür ya. Biz dirdiriyorlar. Tek başıma kalmak. Yalnız kalmak çok kötü. Peki ya sen? Dışarıdaki o şeyler. Ya içlerinde insanlar varsa? Ha, tökülüp çinli insan. Ya bedenlerin içine mahsur kalmışlarsa? Bunu yaşamaktan korkuyorum. Ha yok, sen olası tamam. Değil, korkma. Öncelikle artık... Olsa öldüreceğim. Birbirimizi kollayacağız. İkincisi de... insan gibi duruyorlar ama maalesef artık birer insan değiller. Bu arada bilirdiniz bu Cordyceps göbeleği. Aileleriyleler. Cennette gibi. Aslında real hayatta var. Burası insanlara təsir yoktu hele ki. Heyvanlara, göbeleklere zaten. Göbeleklere ne de var? Häşeratlara təsir edir. Heyvanlara təsir eləmir, insanlara da təsir eləmir. Buna inanmak isterdim. Ümid edirik ki elə də qalacaq. Yani insanları təsir eləməsindir. Çünkü insanlara təsir eləsə inanın ki eyni şey baş verəcək burada evet. Gördüyünüz şeylerin. Böyük ehtimalla eyni şey olacaq. Aa. Hatta heyvanlara təsir eləsə bilir. İti dişlədi, iti təsir elədi. Az daha unutuyordum. Fikirləşin. Ha, biz i̇şte. Götürdük bu oyuncağı. Götürmək istəyir. Eğer haberi olmazsa elinden alamaz. Aha. Elips tamam. Karakter deyil. Elimizde. Hoşuma gəlir. Eğlencəlidir. Yarın görüşürüz. Ne kadar poxa düşsək belə yenə də əyləncəli şəkildə şey eləyir də yanaşır vəziyyətə. Sən bizdə depressiyadadır çünki heç kim... Ay bla! Sam'ı dişləyiblər. Vay be. Süper kokuyor. Günaydın. Sam nerede? Biraz uyusun dedim. Ha. Git uyandır da gelsin madem. Ay bile dönüşmüştü uşaq. Uşaq dönüşüb 100%. Ya da köz nasıb. Sam. Dönüşüb. Sam. Ne oluyor? Ay bile. Siktir dönüşüyor. Kardeşim, git sen sen. Sikerler. Ha, kardeşin zombi düşü. Olamaz. Elif. Ayda yazık. İnanamıyorum. Sen? Hayır ya. Sen? Sam. Eli bekle. Henry. Henry ne yaptın sen? Silahı bana veriyorsun, tamam mı? Sen... Hey, tamam dur. Yo yo, sakta. Senin suçun. Ne senin suçun? Hepsi senin suçun. Henry. Ben ne varım ey? Bula. İçine pox. Payız. Ayda, iki kardeş dözə bilmədi, kardeşine göre özünü öldürdü. Ama dramatik olmadı, bir sene tur uzanmadı ölüm ki, aa böyle falan söhbətlər zad. Sadə şəkildə o tutulduğu xəstəliyə, o birisi de özünü öldürdü. Jackson şehrine yaklaştık demek, değil mi? 3-5 kilometre vardır. Kardeşini görmeye hazır mısın bakalım? Bir gidelim de bakarız. Ayda, yazıklar. İnan bilmiyorum. Çox kədərli sonlar oldu ha. Sağ qalmışdılar da, yəni yolu gəlmişdilər. Az qalmışdı oradan, amma nətər dişlədi, hansı ara dişlədi. Yəqin çöldəki, bilmirəm. Məndən əlaqəsi yoxdur, yəqin sujetə görə ölməliydilər elə. Blə, amma nə mi? Çox kədərli. Jackson County. Və... PlayStation 5'in daha doğrusu DualSense'in xoşuma gələn bir dənə özelliği var. Aslında mağa keçən dəfə bunu deyəsiydim də yadımdan çıxdı.
Lore dildə izah eləyəcəm, çünki adı bir dəqiqə yadımdan çıxıb. Haptik feedback var, hansı ki bu kontrollerdədir. Amma məsələn mən suyun yanındayam, kontroller əlimdə yavaşca vibrasiya eləyir. Elə bil su tökülürmüş kimi, axırmış kimi də. Və bunun içindəki balaca dinamik də var. Ara sıra qəşəng səslər çıxarır. O da çox cooldur, çox xoşuma gəlir. O Doşan. Doşan getdi. Nəysə, Henry ilə Sam öldü, Sam dönüşdü, Henry özünü öldürdü, dözə bilmədi qardaşsızlığa. Çox belə deyim də uzatmadılar söhbəti. Yəni qısa konkret o özə o tutuldu xəstəliyə, zombi oldu, o onu öldürdü, özü sonra da özünü öldürdü. Yəni çox belə dramatikləşdirmədilər, amma həmən bu səhnəni qısa tutmaqları özü səhnəyə bir dramatikləşdirmə qatır. Yəni oyunçu özü oyun, yəni mən oynayandan sonra başlayıram onu düşünməyə. Başa düşürsüz ki, ay belə yazıqlara nə pis oldu. Yəni istədikləri elə də bu idi. Yəni bu dramatikliyi qatmaq. Yəni çox uzatmadan əksinə uzatmış oldular. Xoşuma gəlir bu strategiya. Bir çox belə təsirli oyunlarda bu məqam var. Məsəl üçün bu nədir la? Dələ. Nəysə, bu bölümü burada bitirirəm. Çox, necə deyim, həyəcanlı bölüm oldu, kədərli bölüm oldu yenə də əvvəlki bölüm kimi. Bir növbəti bölüm əvvəlkindən daha kədərlidir. Amma təəssüf ki, videonu burada bitirməliyəm. Xatırladım ki, video like atmağı və rəy yazmağı unutmayın. Kanalın aktivliyini qaldırır. Abunə olmamısınızsa, abunə olmağı unutmayın. Və oyun seriyasının sponsoru Kral Games. Kral Games, PlayStation oyunları ala biləcəyiniz online mağaza. Kral Games'in saytı var. Yaxınlarda proqramı da çıxacaq. Hər kəsə tövsiyə edirəm. Mən isə burada sağollaşıram. Növbəti videolarda görüşənədək.